Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. Benim hayallerim vardı. Benim öz dünyam vardı. Benim sevdiğim vardı. Benim sevdiğim vardı. Ama ben şehit oldum. Yerim güzeldi. Tek ağlama canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun. Allah'tan rahmet, valideynlerine Allah'tan sabır dilerim. Amin. Allahümme irhamu'l mu'minat, mislim müslimat, el-ehyâta bi-khayrat. İnne merhum şehidimiz atik ariz olur ruhu şad. İ hakkı surat, ol hürmeti. Fetti Allah'ım. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Malikim. İyâke. Ehke sallam. İstedim. Sırat-ı-lezîn. Hayır, mağazı bir aleyhüm vali. Bismillahirrahmanirrahim. Allah'a sığmaz. Lem yet ve lem yollah. Allah sevdik. Benim çok değilecek sözlerim vardı. Yüreğimde kaldı. Benim bir vatanım var, Azerbaycan'ım, doğma diyarım. Ana, ben şehit oldum, yerim güzeldi, tek ağlama canım. Canım sevgilim, bağışla beni, seni tek koydum. Ana, ben şehit oldum, yerim güzeldi, tek ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. Vatan, sen sağ olsun. İlahi amin. Bismillahirrahmanirrahim. Allahümme kır mu'minat. Misli mislimat. Elahiyyata b'khidat. İnne merhum şehidimiz. Adik ariz olur. Şad bir hak. Allah'ım.
Allahümme salli ala Muhammedin ya Ali Muhammed. Euzü billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Errahmanirrahim. Malik yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhtinâ's-sırâta mustakîm. Sırâta'l-lezîne en'amte aleyhim gayr-i mağdûb aleyhim veled-dâlîn. Bismillahirrahmanirrahim. Allâhu el-kiyamet ve lakiyasa esnafı insan izmeğen beni katile Allah nolinnat elet imeğen yesmeyne kiyamet ize gafmerot geri gafmerot. Yahut insan yevmeyizce me'un ve lezzerre ile Rabbike yevmeyizce aran. İnsan yevmeyizce yedokrat ela esilet esilet illa aleyna. Sen Kur'an ize Kur'an neynat valla denize ahiret nesrete inaret miret yevme ize nerete denize Kur'an denize Rabbise denizeret ize illa Rabbike et elak ne güzel kavle ile olike elak sen eleyke elak insan sun et eleyye bu inne met seni gale tabe elazik Allah ellezi zelike Ela me'un sadakallahu aliyyul azim. Bismillahirrahmanirrahim. Sübhane rabbike rabbil izzeti amme yasifun. Esselamu ala mursalin velem lerem lalemin. İlahi rabbil alemin ala nebiyye ellezine hemen sallimu tezlime. Amin amin ya Rabbim ya Resulallah din. Amin ilahi. Merhum şehidimiz azizlerin adından tavşıram ya Rabbim ya bu dünyası olursa Allah o dünyası bizi şehidimize. Allah'tan rahmet, valideynlerine Allah'tan sabır. Amin ya Rabbi. Allahümme ürüm onlar. Mesleğe selamat. Aleh ya tabakıyla. İnnen merhum şehidimize. Bir hakkı sonra. Evet. Ya Allah'ım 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 ya
bu ağır gündə, çətin gündə hamını bir insan kimi, adam kimi, qonşu kimi, iş yoldaşı kimi toplaşmışsınız. Mərhum şəhidimiz Atiq İbrahimovun lövhəsinin açılışına. Məlum olduğu kimi deməli 21 sentyabr könüllü olaraq Atiq İbrahimov ordu sahalarımıza yazılmış, su qovuşan çalış istiqamətlərində qəhrəmancasına vuruşmuşdur. Yəni bu söz elə belə deyilmir. Hamısı qəhrəmandır. Şəhidlərimiz hamısı qəhrəmandır. Onlar ölmür. 16 oktyabr 2020-ci ildə Ağdərə istiqamətində gedən döyüşlərdə Atiq İbrahimov şəhid olmuş və vətəninə gətirilib şəhidlər xiyabanında dəfn olunmuşdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. O qısa müddətdə ki, hansındakı o Ağdaş şəbəkəsində mühəndis nəzarətçi vəzifəsində işləmiş, o böyük hörmət qazanmış. Onun hamısını biz burada şahid olduq. Bütün kollektivin gəlib burada iştirak eləməyinin, Ağdaş elektrik şəbəkəsinin, yəni ki, cavan olduğuna baxmayaraq, mərfətli, izzətli, böyüyün, kiçiyin yerin bilən, əsl ziyalı ailəsinin evladı idi. Allah qəni-qəni rəhmət eləsin Atiqə. Balamız hamımıza ağırdır. Allah rəhmət eləsin. İcazə verin də mən aç. Balalarımıza rəhmət eləsin ölənlərimiz. Torpaq uğrunda gedən balalarımıza. Torpaq varsa, vətən varsa onun uğrunda ölən də olmalı. Biz də bu yaşımızda yürür içimizi doldurur ki, bizim balalarımız bu yaşımızda gedir. Şəhid olsa da torpağımızdan ötəyə şəhid olur. Prezidentimiz sağ olsun, vətənimiz sağ olsun. Ən azından 30 il həsrətində yaşayan insanlar bugünkü gündə bizim balalarımızın hesabına gəlib bugünkü gündə həmin torpağa qovuşurlar. Allah hamısına qəni-qəni rəhmət eləsin. Valideynlərinin qarşısına baş əyirik, hamılıqca, hamılıqca. Amin, amin. Qəhrəman atası, anasıdırlar, qəhrəman. Hamımız gülüş, qarşınıza baş əyirik. Bütün Azərbaycan qarşınızda baş əyirik. Atiq kimi oğul vermişsiniz. Mən dedim, Atiq müharibədir, getmə. Dedi, xala, nə deyirsən? Mən gedəcəm, vətən mənim ki, vətən kimi olmadır. Atiq deyil olmadı, qəhrəman gitti Atiq. Halal olsun sizin südünüz Atiqə. Halal, halal xoş olsun. Siz başınızı uca tutun, Aska qardaş, gülüş, başınızı uca tutun. Sizin oğlunuz Seylə qəhrəman bir oğul olur. Allah o dünyasını versin. Valla yuxuma da gir, dedi göylərdəyəm, calardəyəm, xala. Anama denən ağlama, mən hər gün gəlləm o evə.
karşınızda Başşehir. Bütün Azerbaycan karşınızda Başşehir. Ömrü boyu Başşehir. Hiçbir vakit unutmayacağım Atik'i. Bütün şehitlerimizi. Balamız hakkında bir kişanla söz demek istedim. Yani Akif bizim gözümüzün kabağında büyüyor. O benim oğlumla aynı yaşında. Ben Akif'e bakanda hemşire elebilirdim ki Akif sakit, təbiyyatlı bir oğlandı. Ama o ki getdi ki bu müharibədə ad çıxardı, vətənimizi qorudu. Ben inandım ki Akif bizim Azərbaycanlı oğlanlar hansı qeyrətli, namuslu oğlanlardır. Onlar torpağımız uğrunda öz canlarını şəhid elədilər. Yəni mən onun valideynləri qarşısında baş əyirəm. Mənim oğlum da müharibədə olub. Yəni o işidəndə ki, artıq şəhid olub orada. Dedi ki, ana, mən özümə gəlmədim. Allah rəhmət eləsin. Valideynlərin qarşısında baş əyirəm. Bütün şəhidlərimiz Allah rəhmət eləsin. Valideynlərin qarşısında. Hüzruna gelmişem ey güzel Allah, bu benden vətən tüm cihad eyledi. Tekteni garamam yazın anamdan, ben ölende gören anam neyledi? Ben ölende gören anam neyledi? Ama ben şehit oldum, onlar ağlama yarın. Ben şehit oldum, gare bağlama ata. Ben şehit oldum, yasını saklama. Teki vətən sağ olsun. Ana, ben şehit oldum, onlar ağlama yarım. Ben şehit oldum, qara bağlama ata. Ben şehit oldum, yasımı saklama. Teki vətən sağ olsun.